Bu gün qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırım törətməkdə təqsirləndirilən Vaqif Xaçatryanın cinayət işi üzrə növbəti məhkəməsi keçirilir. Cinayət işi Yasamal rayon məhkəməsinin inzibati binasında Bakı hərbi məhkəməsinin hakimi Zeynal Ağayevin sədrliyi ilə araşdırılır. Qeyd edək ki, Xaçatryan iştirakı ilə Qarabağ iqtisadi rayonunda yaşayan həmsirin Ermənistan Respublikasından gəlmiş millətçi ermənilərdən ibarət yaradılmış Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı hərbi birləşmə mələrdən ibarət cinayətkar birliyin tərkibində Xocalı rayonunun Meşəli kəndində yerli Azərbaycanlı əhaliyə qarşı törədilmiş soyqırımı, təqib etmə, didərgin salma, silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozma cinayətləri üzrə ümumilikdə 27 nəfər qəsdən öldürülüb, 21 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. 2 nəfər kənd sakini girov götürülüb, 81 ailə təsərrüfatından ibarət 340 nəfər daimi yaşayış yerlərindən Azərbaycan Respublikasının digər ərazilərinə didərgin salınıb kənd sakinlərinin ümumilikdə 13 milyon 568 060 manat, dövlətə isə 130 800 manat məbləğində maddi ziyan vurulub. 12 noyabr 2013-cü il tarixində Vaqif Çerkezovçu xaçatıran barəsində Cinayət Məcəlləsinin 103 və 107-ci maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməsinə dair qərar qəbul edilib. 14 noyabr 2013-cü il tarixində Bakı şəhəri Nərmanov rayon məhkəməsinin qərarı ilə barəsinə həbs qəti imkan tədbiri seçilib və 21 noyabr 2013-cü il tarixində axtarışı ilə edilərək Müvafiq sənədlər Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarışı İdarəsinə və Interpolun Azərbaycandakı Milli Mərkəzi Bürosuna göndərilib. 29 iyul 2023-cü il tarixində Vaqif Çerkəzovits Xaçatryan səahati ilə bağlı Ermənistan Respublikasının ərazisinə keçmək istəyən zaman Laçın sərhəd buraxılış məntəqəsində saxlanılaraq istintaqa təqdim olunub. Və həmin tarixdə ona Cinayət Məcəlləsinin 103 və 107-ci maddələrinə nəzərdə tutulmuş ittihamlarla edilərlər əibarəsində e 3 ay müddətini həbsqətimkan tədbiri seçilib. Bu il sentyabrın 22-sində Təxsiləndirilən şəxs Xaçatriyana Cinayət Məcəlləsinin müvafiq maddələri ilə yenidən ittiham elan edilib və sentyabr 29-da isə cinayət işi üzrə ibtidai sintakt tamamlanaraq baxılması üçün adiətə üzrə Bakı hərbi məhkəməsinə göndərilib. İş üzrə zərər çəkmiş kimi, 58 vətəndaş və Xocalı rayonu icra hakimiyyəti tanınıb. Xatırladaq ki, Xaçatriyana müdafiətçisi Natiq Baybalayev səhhəti ilə bağlı məhkəməyə müraciət edib. O, daha müdafiə çıxışlarına gələ bilməyəcəyini bildirib. Hazırda Xaçatryan hüquqlarını vəkil Radmila Abolova qoruyur.